Sumqayıt şəhər komandasını təmsil edirəm. Alpaqut döyüş sənəti üzrə caymaz döyüş növündə iştirak elədim və 5-ci Azərbaycan çempionatı, açıqca Azərbaycan çempionatında 1-ci yer. Məndən başqa 2 nəfər iştirak edirdi. Onlar da Batır Aypara növündə, onlar da 1-ciliyə layiq oldu. Sumqayıt komandasını təmsil edir. Yarış haqqında yarış çox gözəl təşkil olunub, keçirilib. Yarışın təşkilatçılarına, Federasiyanın prezidentinə öz dərin təşəkkürümü bildirirəm. Bizə yaratdıqları şəraitə görə hamısına təşəkkür edirik. Başda Vasif müəllim olmağına, Qüdrət müəllim olmağına, Rafiq müəllim olmağına hamısına öz təşəkkürümüzü bildiririk. Yəni inşallah bundan da gözəl yarışlarda şəhərimizi, milli komandamızı təmsil edəcəyik. Mən bugünkü gün çempion oldum, Azərbaycan çempion oldum. İnşallah gələcəkdə fikrim Azərbaycanın bayrağını Turan oyunlarında dalğalandırmaqdır. Bu yarışda polis əqəməsi adına iştirak edirdim. İlk növbədə bir yarışı təşkil etdiyinə görə Vasif müəllim öz təşəkkürümü bildirir ki, bizim üçün belə gözəl yarışı təşkil edir və öz şəxsi məşqimatıma təşəkkürümü bildirirəm ki, bu yarışı bizim üçün bu yarışı çox gözəl hazırlamışdı və mən bu dövüşü yarışda birinci yerə layiq görürüm Aypara sistemində. Biz bu yarışı Akademiya adına 19-ə təmsil olunurduq. Allah şükürlər ki, nəticələrimiz yaxşı oldu. İnşallah gələcəkdə daim uğurlara. Bəli, mən ilk dəfədə bu yarışda işləyirəm, Respublika çempionu. İlk inşallah ki, Aypara sistemi qeyd etdim ki, birinci yerə layiq görüldüm. Çox gözəl, sağ olsun, 5 ildir yaramasına baxmayaraq, yarış çox səviyyəli. Bəli, idmançılar da 400-dən çox qeyd etdiyiniz kimi idmançısı var idi, çox gözəl təşkil olunmuşdu. 2 ay bundan qalan səfərlərimizdə dünya çempionatı oldu, gərgin mübarizə olmuş, biz xeyli sayı dövlətdən iştirak edəmiş bu yarışda. İnşallah gələcək belə gözəl yarış təşkil olunaraq biz iştirak edəyərik. Alpaqut idmanlarının 5-ci Respublika çempionatında öz gücümü batır sistemində yoxladım. Yəni, çox şükür olsun 1-ci yerə, qızıl medala layiq görüldüm. Mən hər kəsi Alpaqut idman növünə məşğul olmağa dəvət edirəm. Yəni, əsl Türkiyə məxsus, Türklərin idman növü demək olar ki bu. Yəni, inşallah ki, qarşıdan gələn 2-ci dünya çempionatında da öz gücümü sınayaram və qalib olaram. Hər kəsə 2-ci dünya çempionatında uğurlar arzu edirəm və öz müəllimim Yarğan Quliyev kanalına öz təşəkkürümü bildirirəm ki, yəni məni bu dərəcəyə, bu səviyyəyə gətirib çatdırıb və mən qalib oldum və qızıl medala layiq görüldüm. Polis Akademiyası komandasının tərkibində olaraq bu yarışa çıxmışdım və bu yarış üzrə deməli, iki sistem üzrə, bir qurşaq sistemi, bir də çayma sistemi üzrə yarışlarda iştirak elədim. Onlar ki, birinci çayma sistemi üzrə birinci yer, qurşaq sistemi üzrə ikinci yeri sahibləndim bu yarışda. Və bu yarışda demək olar ki, əməyi olan hər kəsə, başda Federasiyanın prezidenti başda olmaqla digərlərinə, bu yarışda əmək edənlərə dərin təşəkkürümü bildirirəm. Polis Akademiyası olaraq, ümumilikdə isə Respublikamızın adı olaraq hər zaman Alpaqut döyüş sənəti üzrə yarışlarda iştirak edib birinci yerləri hər zaman ölkəmizə təmin etmiş olacaq.